Bugün Abşeron rayonu Xırdalan qəsəbəsində köhnə statistika deyilən ərazidə məskunlaşan məcburi köçkünlərin yaşadığı binaya gələn icra məmurları onların həmin ərazidən çıxmalarını tələb edirlər. Həmin ünvanda yaşayan məcburi köçkünlərin müraciəti əsasında hadisə yerinə yetirilib. Sakinlər bildirib ki, yaşadıkları yeri SAS 2015 MTK şirkəti alıb və orada məskunlaşan ailələrdən həmin yeri tərk etməyi tələb edir. 92-ci ildən burada yaşayıram. Məskunlaşmışam, burada hər bir şəraitimizi özümüz yaratmışıq. Heç bir dövlət qurumu tərəfindən bizə kömək olunmur. İndi də torpaqlarımız alınıb bizim. Prezidentin qərarı var ki, qaşqınların köçürülməsi dayandırılsın. Biz buradan promoy torpağımıza köçəcəyik. 2021-ci ildə bir şirkət gəlib buranı alıb, SAS MTK şirkəti. Bizim tələbimiz odur ki, bizim torpaqlarımız qaydana kimi burada yaşamaq, buradan da promoy torpağımıza qayıtmaq. Bizim də şəraitimiz özümüzə uyğun 30 ildə özümüz düzəltmişik. 30 ildə bir dənə dövlət təşkilatı bura gəlmir. Suyun çəkmişik, qazın çəkmişik, kanalizasiya xəttini çəkmişik, işığın çəkmişik, evlərimizi remont eləmişik, düzəltmişik və indiyə qədər də yaşayırıq. Cənab Prezident deyir ki, qaçqın və məcburi köçkünlər öz dədə-baba torpaqlarına qayıdana qədər harada məskunlaşıblarsa oradan köçülməsi dayandırır. İndi icra məmuru, şirkət, pul var axı, ortada çoxlu pul var. Onlar gəlib məcbur edirlər ki, siz çıxın. İndi mən də deyirəm, gedin, cənab prezidentin verdiyi sərəncamı gedin, dəyişdirin, mən çıxım ki, getməsəm, nə deyirsiniz deyin. Təbə qapaz eləyirlər, nə bilim, təqqir eləyirlər ki, çıxın, çıxın, ev almışsınız. Biz də heç bir yerdən ev almamışıq. Bax, elə 30 ildir burada yaşayırıq, buranı saxlayırıq, buranı bəsləyirik, ancaq nə olsun, axırda pis adamda biz oluruq. Biz də istəyirik ki, burada qalaq. Torpağımıza qayıdıq, torpağımızda alınıq. Bizim istədiyimiz budur, başqa bir istəyimiz yox. Biz prezidentimizə səsimizi duyuruq ki, bizə köməkliyə eləsin. Biz Allahın köməkliyinə qayıdacaq rayonlarımıza.